sakinlər görəsən bu haqda nə düşünür? Ümumiyyətlə, yaşla bağlı, qadın kişinin yaş məsələsinə insanların mövqeyi necədir? Baxaq bir dənə ona. Cavan oğlanların yaşlı qadınla evlənməsinə çox pis baxıram. Hərənin öz tayı tuşu var. Oğlanlar özlərinə münasib qızlarla ailə qurmalıdırlar. Yaşlı qadınların sabah evlad olmağı var, müəyyən xəstəlikləri var. Cavan-cavanla evlənməlidir. Özündən 2 yaş, 3 yaş, 5 yaş kiçik olar. Ya kişi xəliyağı evlənməli, ya qadın özündən 3 yaş kiçiyə gedə bilər. No, 15 yaş, 20 yaş. Bu artıq dünyaya evlad gətirməyə onların imkanı yoxdur. Qadın da tez yaşdaşır axı oğlanlardan. Tez yaşdaşdır. O bir nə günə qalır. Oğlan gəlir, onun həmişə üzünə baxanda onun bütün onun istəlikləri yoxa çıxır. Təcrübə göstərir ki, gələcəkdə onlar üçün ailə ümumiyyətlə çətinlik yaranır ondan sonra. Yaş fərqinə görə. Onu hər adam özü görür, bilir. Nətər deyim? İstəkləri fərqli olur, bir-birilə danışa bilmirlər, bir-birini başa düşmürlər. O tam başqa bir şey istəyir, bu tam başqa şey istəyir. Sevgiləri çox uzun müddətli olmur da. Bilmək olmur ki, həmin qadınların uşaqları var, haradadır, kimin ümidinə də, hara atıb gəliblər. Bu məsələni araşdırmaq çox uzun çəkir. Oğlunuzun yaşlı xanımla evlənməsinə icazə verərsiniz? Yox. Səbəb nədir? Nə bilim, dünya bir dəfə gəlirik də, öz yaşına uyğun olsun. Belə özümdən böyük xanımdan, məsələn, 5 yaş, 6 yaş, yəni, ola bilər belə bir şey. Tanıdığım olsa pis baxmaram. Bir-iki qadınlar var, məsələn, gedir, həyatı uğursuz olur. Yəni, sırf günah onda olmur da, ailən razılığıyla evlənir, amma qadir gəlir, şəxsən öz ailəmizdə də var helələri. Yəni, niyə də olmasın? Yəni, gözümüzün qabağında böyüyən uşaqlardır, tərtəmiz. Bilmək olar, neçə yaşınız var? 31. Evlisiniz? Bəli. Xanımınızın neçə yaşı var? Haradasa 8-10 yaş məndən kiçikdir. Bəli. Əgər 8-10 yaş böyük olsaydı, evlənərdiniz həmin xanımla? Əlbəttə ki, evlənərdim. Kişinin sözlərinə uyğun əməl eləyəcəksə qadın, onun dediklərinin oturub duracaqsa, məncə o ailədə heç vaxt nə bir problem olar, nə də bir söz-söhbət olar məncə. Məncə elə, normal adam olsa. Əgər anormal oğlan olsa, o dözəcək. Aydındır.